Salamlar, vaxtınız xeyir olsun, əziz İqtisal İnternet Televiziyasının izləyiciləri. İqtisadiyyat xəbərləri ilə qarşınızdayıq. İndi isə keçək xəbərlərimizə. Azərbaycanın sahibkar və menecerləri Almaniyada ixtisas artırma kursu keçib. Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və Almaniyanın Beynəlxalq Əməkdaşlıq Cəmiyyətinin birgə təşkilatçılığı ilə Azərbaycanlı sahibkar və menecerlərin Almaniyada növbəti ixtisas artırma kursuna başlanıb. Kobiyadan bildirilib ki, Azərbaycanın biznes ictimaiyyətində menecerlərin ixtisas artırması üzrə Almaniya-Azərbaycan birgə proqramı çərçivəsində ölkəmizdə iqtisadiyyatın müxtəlif sahələrində fəaliyyət göstərən 18 sahibkar və menecer Almaniyanın München və Yuxarı Bavariya üçün Ticarət və Sənaye Palatası Tədris Mərkəzində təlimlərdə, müvafiq müəssisələrdə istehsalat təcrübəsində iştirak edir, ixtisaslaşmış şirkətlərlə işgüzar görüşlər keçirirlər. Dünya birjalarında neftin qiyməti bahalaşır. London ICE birjasında Brent markalı neftin 1 barelinin qiyməti 0,82 dollar artaraq 51,95 dollar, New York'un NYMEX birjasında Light markalı neftin 1 barelinin qiyməti isə 0,69 dollar bahalaşaraq 47,47 dolları təşkil edib. Bina tikintisi üzrə vergi məcəlləsinə dəyişikliklər edilib. Vergi məcəlləsinə edilən son dəyişikliyə görə bina tikintisi fəaliyyəti ilə məşğul olan vergi ödəyiciləri sadələşmiş vergi mükəlləfiyyətini seçmək hüququnu itirərək yalnız əlavə dəyər vergisi ödəyicisi kimi fəaliyyət göstərmək imkanına malik olacaqlar. Həmin şəxslər tərəfindən yaşayış və qeyri-yaşayış sahələrinə təqdim edilməsinə görə edilən ödəniş ƏDV-yə illik mənfəətdən gəlir əldə edilməsi ilə bağlı çəkilən xərclər çıxdıqdan sonra isə mənfəət vergisinə cəlb ediləcək. OPEC Plus-da Rusiya ilə razılıq əldə edilmədi. OPEC və qeyri-OPEC ölkələrinin nazirlərinin birgə monitorinq komitəsinin 18-ci iclasında neft hasilatının daha da dərinləşdirilməsi üzrə Rusiyanı razı salmaq mümkün olmayıb. Mənbələr Rusiyanın martın sonuna dək bitəcək mövcud sazişin müddətinin 2-ci rübün sonuna qədər uzadılmasını müdafiə etdiyini bildirib. Səudiyyə Ərəbistanı da daxil olmaqla bəzi OPEC ölkələri isə neft hasilatının azaldılmasını gündəlik 1,5 milyon barelə qədər dərinləşdirməyin tərəfdarıdır. Sonda isə bu gün olan məzənnələr: 1 Amerika dolları 1,70 qəpik, 1 euro 1,89 qəpik, 1 rus rublu 2 qəpik, 1 türk lirəsi 27 qəpik təşkil edir.